Nə vaxtsa biri bizi incitsə və ya başqa birisi tərəfindən haqsızlığa uğradığımızı hiss etsək, əsasən belə deyirik. Niyə mən? Niyə ilk olaraq mən başlamalıyam? Niyə mən əlimi uzatmalıyam? Əgər bu insan məni incitdirsə, niyə bu münasibəti mən bərpa etməliyəm? Axı xəta ondadır. Bəli, sən doğru ola bilərsən. Amma bir düşün, hesab günündə Allahın sənə qarşı olan münasibətinin indiki kimi yaxşı olmağını istəyirsənmi? Bir düşün, Allah Teala sənə haqsızlıq edibmi? Amma sən özünə Allah Teala'ya itaət etməməklə haqsızlıq etmisən. Elə isə bu o demək deyil ki, sən ancaq aranı düzəltmək istəyən insanlarla aranı düzəltməlisən. Ancaq barışmaq istəyən insanlarla barışmalısan. Xeyr, belə deyil. Sən qəlbində olan kini çıxarıb atmalısan və belə düşünməlisən. Mən Allahın məni hesab günündə heç nə ilə saxlamağını istəmirəm. Mən səni bağışlayıram və barışıram. Təqsirin səndə olduğunu düşünsən belə. Və əgər mən həqiqətən də xoş davranışlıyamsa, səni heç bir halda yanlış olduğuna görə danlamayacağam. Sadəcə Allah üçün buna fikir verməyəcəm. Bizi tez-tez ayrılığa düşürən, bizi ayıran məhz etdiyimiz kobudluqlar, yanlış hərəkətlər və sözlərdir. Bir-biri ilə pul üstündə danışmayan ailə üzvləri var. Kiçik söz söhbətlərə görə aralarındakı münasibəti ömürlük kəsən insanlar var. Hətta Allah tərəfindən müqəddəs qılınmış ailə bağlarını belə kəsənlər var. Boş bir mübahisədən ötürü ailə bağını qoparanlar var. Və bu cür münasibətlər çox vaxt xırda şeylər səbəbindən pozulur. İnsanlar bu bağların müqəddəsliyini kiçik şeylərə dəyişirlər. İnsanların aralarındakı münasibəti pozulduqda bir-birlərinə SMS-lər, WhatsApp və ya Facebook mesajları ilə söz atırlar. Həmçinin çox təəssüf ki, bəy və xanım ailə daxilində mübahisə edəndə və ya bir-biri ilə yaxşı keçinmədikdə bunu bütün dünya bilmiş olur. Çünki hər iki tərəf internetə daxil olur, ər necə olmalıdır və ya xanım necə olmalıdır kimi paylaşımlar edirlər. Və hamı anlayır ki, filan kəs öz həyat yoldaşından narazıdır, bu paylaşım ona görədir. Əslində isə bu, münasibətləri düzəltmək üçün çıxış yolu deyil. Facebookda paylaşım etmək münasibətlərinizi düzəltmək üçün yol deyil. WhatsApp mesajları göndərmək də münasibətləri düzəltmək üçün yol deyil. İnsanlarla danışmağı, ünsiyyət qurmağı öyrənin. Münasibətlərinizi insanlar kimi həll edin. Aranızda robot olmadan, texnologiya olmadan bunu edin. Biz bir-birimizlə bunlar olmadan danışdıqda, aramızda rəhmət, mərhəmət yaranacaqdır. Çünki bu, təbii ünsiyyət şəklidir. WhatsApp-la mesaj göndərmək o deməkdir ki, mən sənə məsələləri telefon arxasından danışa bilərəm, amma heç vaxt üzünə danışmağa cəsarət etmirəm. Və mən hər dəfə bunu yenə və yenə təkrarlayıram. Mən insanlarla mübahisəni bu kiçik cihazla edirəm. Təəssüf ki, mobil telefonlar artıq mübahisə etmə vasitəsi, müzakirə etmə vasitəsi, önəmli məsələləri, münasibətləri həll etmə vasitəsinə çevriliblər. Əslində isə insan çarəni telefonda deyil, ünsiyyətdə tapmalıdır. Unutma ki, kin saxladığın müddətdə yalnız özünü irəliləməkdən saxlamış olacaqsan. İbnül Qayyim Rahiməhullah belə demişdir. Düşməniniz sizə ox atıb doğru nişan almadıqda, o təkcə sizə ox atmış olmur, həm də siz onun oxlarından birini də israf etməyinə səbəb olursunuz. Elə isə insanlar incitməyə, zərər vurmağa çalışanda siz həmişə bunun öhdəsindən gələ bilən, həmişə daha yaxşı bir insan, həmişə ehsanlı göstərə bilən bir adam olmuş olursunuz. O insanın təkcə ox atmağından yayınmadınız, həm də onun ox israf etməyinə səbəb oldunuz. Ola bilsin ki, həmin şəxs özünü aparmağını, davranışlarını yenidən gözdən keçirsin, yenidən dəyərləndirsin və doğru yola yönəlsin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.